tarixi qələbəmizə gedən yolun 17-ci günündə xoş gördük. Mən Lalə Məmmədova, ASTV Xəbərin saat 14-də olan buraxılışını təqdim edirəm. Anonslar. Astanada Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin 6-cı zirvə toplantısının plenar iclası keçirildi. Prezident İlham Əliyev plenar iclasda iştirak etdi. Azərbaycan-Ermənistan dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının katibliyi yaradıldı. Azərbaycan-Ermənistan tərəfindən real addımların atılmasını gözləyir Xarici İşlər Naziri Ceyhun Bayramov. Son toqquşmalarda övladları itkin düşən valideynlər Ermənistanda aksiyalarını davam etdirir. Kiyev və Nikolayev vilayətləri yenidən hücuma məruz qaldı. Bugün Astanada Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin 6-cı zirvə toplantısının plenar iclası keçirilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Əvvəlcə plenar iclasın gündəliyi qəbul edildi. Sonra Küveytə Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirəyə üz dövlət statusu verildi. Beləliklə, Küveyt AGM-in 28-ci üz dövləti oldu. Türkmənistan isə Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirəyə müşahidəçi qismində qoşuldu. Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin sədri olan Qazaxıstan Respublikasının prezidenti Kasım-Jomart Tokayev çıxış edərək 5-ci zirvə toplantısından ötən dövrdə görülən işlər barədə məlumat verdi. Daha sonra Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres'in iclas iştirakçılarına video müraciəti nümayiş olundu. Sonra Azərbaycan prezidenti İlham Əliyev çıxış etdi. Distinguished President of Kazakhstan Kasım-Jomart Tokayev, distinguished heads of state and government, ladies and gentlemen. First of all, I'd like to thank President of Kazakhstan Kasım-Jomart Tokayev for his invitation to the Sixth Sika Summit and for hospitality. During President Tokayev's recent successful official visit to Azerbaijan, we had fruitful discussions on current issues of the bilateral agenda. Azerbaijan supports the political and socio-economic reforms in Kazakhstan under the leadership of President Tokayev. Dear colleagues, as a result of the victory gained in the Second Karabakh War 2 years ago, Azerbaijan liberated its territories from occupation of Armenia, put an end to the 3-decades-long Karabakh conflict, ensured justice and itself enforced the implementation of the 4 UN Security Council resolutions adopted back in 1993, demanding unconditional withdrawal of Armenian forces from Azerbaijan's occupied territories. Our cities and villages, cultural and religious monuments, mosques, have been purposefully destroyed, desecrated, and plundered throughout almost 30-year occupation by Armenia. Even mosques were used as stables for keeping animals. Unfortunately, during 3 decades, we never heard any opposition from Armenian society to such vandalism. Vice versa, this destruction and Armenian vandals, war criminals, were even glorified and presented as heroes. Armenia committed systematic war crimes against Azerbaijani civilians and military personnel. Around 3,900 Azerbaijani citizens still remain missing since the First Karabakh War. Most of them have been tortured, killed, and buried in mass graves. This year, we discovered mass graves in 2 liberated villages. Armenia has to provide Azerbaijan with information about the fate of missing persons and exact location of mass graves. We demand this information for almost 2 years, but Armenian government refuses to share it with Azerbaijan, thus associating itself with criminal leaders of previous Armenian regimes. Azerbaijan is one of the most mine-contaminated countries in the world. According to initial estimation, during the times of occupation, Armenia planted more than 1 million landmines. During 2 years after the Second Karabakh War, more than 250 Azerbaijani citizens were killed or severely injured
as a result of landmine explosions. International experts estimate that Azerbaijan needs nearly 30 years and $25 billion to solve the issues related to demining. Now, in parallel with mine clearance operations, Azerbaijan, with its own financial resources, undertakes a large-scale reconstruction works in the liberated areas. We have also begun the return process of the former internally displaced persons back to their native lands. The program called Great Return has started. Despite the resolution of the Karabakh conflict, Armenia continues its provocations at the border, the latest of which was committed this September. Azerbaijani armed forces had to take resolute counteraction to repel the military provocation of Armenia. All responsibility for such provocations lies with the military political leadership of Armenia. Despite the three decades-long suffering of more than 1 million of Azerbaijanis ethnically cleansed by Armenia from their native lands, despite unprecedented barbarism, destruction of hundreds of our cities, villages, Azerbaijan offered Armenia to sign a peace treaty based on mutual recognition of each other's territorial integrity. Dear colleagues, large-scale transportation infrastructure projects implemented by Azerbaijan transformed our country into one of the important international transportation and logistic hubs. In the first 9 months of 2022, the transit through Azerbaijan increased by nearly 65%. Azerbaijan makes significant contribution to the development of the East-West and North-South transportation corridors. Azerbaijan actively promotes the creation of the Zengezur corridor, which will be an integral part of the Middle Corridor. Since 2019, Azerbaijan is chairing, by unanimous decision of member states, the Non-Aligned Movement, the second largest international structure after the UN. Our chairmanship was unanimously prolonged for one more year until the end of 2023. We are making huge efforts to strengthen the solidarity within NAM and to increase the movement's political weight and global visibility. Azerbaijan actively promotes the idea of NAM's institutionalization. To this end, in this context, it is worth mentioning that NAM Parliamentarian Network and the NAM Youth Organization established by the initiative of Azerbaijan. We also suggested to convene next year a high-level meeting of the NAM member states to exchange views and formulate the position of the movement concerning the post-COVID-19 world. Thank you for your attention. Digər dövlət və hökumət başçıları, nümayəndə heyətlərinin rəhbərləri də çıxış etdilər. Plenar iclasda Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin tam hüquqlu beynəlxalq təşkilata çevrilməsi planları müzakirə olundu. Növbəti 2 ildə 2022-2024-cü illərdə AQM Qazaxıstan sədrliyi edəcək. Sonda Astana bəyannaməsi və digər sənədlər qəbul edildi. Qeyd edək ki, əsas məqsədi və istiqamətləri Asiyada sülhün və təhlükəsizliyin təmin edilməsi üçün çoxtərəfli yanaşmaları inkişaf etdirməklə əməkdaşlığı gücləndirmək olan Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin 6-cı zirvə toplantısı AQM-in çağırılması barədə təşəbbüsün 30-cu il dönümünə həsr edilib və Qazaxıstanın sədrliyi ilə keçirilib. Zirvə toplantısında 11 dövlət başçısı Azərbaycan, Türkiyə, Rusiya, İran, Özbəkistan, Qırğızıstan, İraq, Fələstin, Tacikistan prezidentləri, Qətər əmiri, eləcə də Vyetnamın vitse-prezidenti, Çin Xalq Respublikası sədrinin müavini və 5 nazir, həmçinin AQM-in dövlət müşahidəçisi olan Belarus prezidenti iştirak ediblər. Bugün Astanada Qazaxıstan Respublikasının prezidenti Kasım-Jomart Tokayevin adından Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin 6-cı zirvə toplantısında iştirak edən dövlət və hökumət başçılarının şərəfinə rəsmi qəbul təşkil edilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Və elə biz hazırda Astanaya bağlanırıq. Prezident İlham Əliyevin Qazaxıstana səfəri ilə bağlı ən son məlumatları hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Ceyhun Vaqifoğlu bizə çatdıracaq. Ceyhun müəllim, hər vaxtınız xeyir. Eşidək sizi. Salam sizi və tamaşaçıları. Bir daha biz Qazaxıstanın paytaxtından
salamlayırıq. Astanada, Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri müşavirəsinin növbəti 6-cı samiti öz işini davam etdirir. Hal-hazırda plenar iclasda nümayəndə heyətləri, rəhbərlərinin çıxışları davam edir. Diqqət mərkəzində Asiyada təhlükəsizliyin, sülhün və sabitliyin bərqərar olunması, iqtisadi məsələlərin həll olunması, iqtisadi əməkdaşlığın genişləndirilməsidir. Və aydın məsələdir ki, dünyada baş verən, qlobal miqyasda baş verən hadisələr fonunda ortaya çıxan, meydana çıxan yeni mövzular, yeni çağırışlara adekvat cavab vermək üçün bu müşavirənin, bu platformanın artıq tam hüquqlu bir təşkilata çevrilməsi məsələsi də diqqət mərkəzindədir. Bundan başqa yeni prioritet əməkdaşlıq sahələri də müzakirə olunur. Belə ki, dünyada və konkret olaraq Asiya bölgəsində epidemioloji vəziyyət, səhiyyə və əczaçılıq sahəsində əməkdaşlıq məsələləri, o cümlədən informasiya kommunikasiya texnologiyaları sahəsində təhlükəsizlik məsələləri müzakirə olunur. Bundan başqa baş verən hadisələrə, baş verən çağırışlara adekvat cavab vermək üçün iclas iştirakçıları bu təhdidlərə adekvat cavab vermək üçün beynəlxalq münasibətlər sistemində dayanıqlığın, sabitliyin bir növ təmin olunması məsələsində ön plana çəkirlər və bunun üçün də müəyyən çox tərəfli mexanizmların işlənib hazırlanması və onların səmərəli istifadəsindən də söhbət gedir. Buna da aparan yol ancaq açıq dialoq yoludur. İştirakçılar bu fikirdədirlər. Qeyd etmək lazımdır ki, Asiya bölgəsi öz-özlüyündə çox böyük bir regiona regiondur və elə ancaq bu faktor demək kifayətdir ki, dünyanın 30 ən böyük şəhərindən 21-i məhz Asiya regionunda yerləşir. Eyni zamanda Asiya regionunun, Asiya bölgəsinin digər ölkələrlə əməkdaşlıq məsələləri də fikir mübadiləsi, bu haqda fikir mübadiləsi aparılır. Biz sammitin gedişatını izləməkdə davam edirik. Növbəti buraxılışlarda tamaşaçılara yeni məlumat çatdırmağa çalışacağıq. Hələlik bizdən bu qədər, söz sizdədir. Təşəkkür edirik Ceyhun müəllim. Bəli, bizimlə birbaşa bağlantıda Qazaxıstandan, Astanadan əməkdaşımız Ceyhun Vaqifoğlu idi. Prezident İlham Əliyevin Astanada İran İslam Respublikasının prezidenti Seyid İbrahim rəisi ilə görüşü olub. Bununla bağlı hazırlanan geniş video materialı ATV Xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Davam edirik. Azərbaycan və Ermənistan arasında münaqişənin bitməsi, iqtisadi və kommunikasiya əlaqələrinin bərpası yolu ilə bölgədə uzunmüddətli sülh və sabitliyə nail olmaq üçün yeni imkanlar yaranıb. Xarici İşlər Naziri Ceyhun Bayramov MDB Xarici İşlər Nazirləri Şurasının Astanada keçirilən iclasında çıxışı zamanı belə deyib, Zəngəzur dəhlizinin açılmasından sonra bölgənin əhəmiyyətinin artacağı diqqətə çatdırılıb. Nazir azad olunan ərazilərdə Azərbaycan hökuməti tərəfindən həyata keçirilən geniş miqyaslı quruculuq işlərindən danışıb, onu da diqqətə çatdırıb ki, Ermənistanın üçtərəfli bəyanatları tam icra etməməsi bölgədə sülh və sabitliyin təmin olunması səylərinə xələl gətirir. Azərbaycan münasibətlərinin normallaşması və danışıqlar prosesinin irəli aparılması istiqamətində Ermənistan tərəfindən real addımların atılmasını gözləyir. 13 oktyabr 2020-ci il vətən müharibəsinin 17-ci günü. Həmin gün humanitar atəşkəs rejimi kobudcasına pozan Ermənistan silahlı qüvvələri müxtəlif istiqamətlərdən Göranboy, Tərtər, Ağcabədə və Ağdam rayonlarının ərazilərini intensiv atəşə tutdu. Bununla bərabər düşmən yenidən qruplaşma və yerdəyişmə apararaq cəbhənin bəzi istiqamətlərində kiçik qruplarla ordumuzun mövqelərinə basqın etməyə cəhd göstərdi. Buna cavab olaraq Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatlar nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 3 qrad qurğusu, 1 zenit raket kompleksi, 1 özü yeriyən zenit qurğusu, 2 piyadaların döyüş maşını, 1 zenit topu, 1 haubitsa topu, 3 pua və bir neçə avtomobil texnikası sıradan çıxarıldı. Ermənistan Silahlı Qüvvələrinin 5-ci dağıtıcı alayının müdafiə sahəsində mövqey tutan şəxsi heyəti məhv edildi. 1-ci moto atıcı alayın 1 bölüyə dək canlı qüvvəsi puskuya salındı. Əsgəran istiqamətində hərəkət edən 4-cü moto atıcı alayın avtomobil texnikası kolonu və Ermənistanın Sisiyan yaşayış məntəqəsi istiqamətindən işğal altındakı ərazilərimizə doğru hərəkət edən könüllülərdən ibarət bir qrupu atəş zərbəsi ilə məhv edildi. Cəbhənin bütün istiqamətlərində hər tərəfli üstünlüyə malik olan ordumuzun bölmələri oktyabrın 13-də də düşməni sıxışdırmağa davam edirdi. Böyük zəfərə isə cəmi 27 gün qalırdı.
Azərbaycan-Ermənistan dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının katibliyi yaradılıb. Başnazir Əli Əsədov bununla bağlı qərarı imzalayıb. Komissiyanın katibliyi Nazirlər Kabinetinin aparatında şöbə hüququnda və 5 ştat vahidindən ibarət olmaqla təşkil edilir. Qərar Azərbaycan ilə Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının yaradılması haqqında dövlət başçısının sərəncamının icrasını təmin etmək məqsədi ilə hazırlanıb. Ermənistanda sərhəddəki son toqquşmalar zamanı itkin düşən əskərlərin valideynlərinin aksiyaları davam edir. Etirazçılar İrəvan şəhərinin əsas giriş qapıları hesab edilən cənub və şimal istiqamətində nəqliyyatın hərəkətini məhdudlaşdırıblar. Onlar hadisələrdən bir ay keçməsinə baxmayaraq hələ də övladlarından xəbər almadıqlarını bildirirlər. Aksiya iştirakçılarına 44 günlük müharibədə itkin düşən əskərlərin valideynləri də qoşulub. Əraziyə əlavə polis qüvvələri cəlb olunub. Etirazçılar deyiblər ki, ölkənin müdafiə Naziri Süreyya Papikyan onlarla görüşməyənə qədər aksiyaları davam etdirəcəklər. İştirakçılar digər əskər analarına övladlarınızı ordu sıralarına getməyə qoymayın deyə müraciət ediblər. Bu arada Ukraynada vəziyyət ağır olaraq qalır ki, vilayətinə növbəti hava hücumu olub. Bu arada BMT Baş Assambleyası Ukrayna ərazilərinin ilhaqını pisləyən qətnamə yayıb. Brüsseldə isə Ramştayn 6 formatında keçirilən görüşün yekunları açıqlanıb. NATO baş katibi Jens Stoltenberg Ukraynanın daha çox hava hücumundan müdafiə sistemi alacağını təsdiqləyib. Stoltenberg bunu Brüsseldə Alyansa üzv ölkələrin müdafiə nazirlərinin görüşünün yekunlarına dair Pentagon rəhbəri Lloyd Austin'lə birgə keçirilən briefingdə deyib. Mən Amerika Birləşmiş Ştatlarının Ukraynaya göstərdiyi misli görünməmiş dəstəyi, eləcə də Avropalı müttəfiqlərin, Kanada və digər tərəfdaşların Ukraynaya misilsiz dəstəyini alqışlayıram. Həm də inanıram ki, bu NATO müttəfiqləri və tərəfdaşlarının dünən verdiyi çox mühüm mesajdır. Ukraynanın müdafiəsi üzrə təmas qrupunda biz lazım olduğu qədər Ukraynanın tərəfində olacağıq. Jens Stoltenberg BMT Baş Assambleyasının Ukrayna ilə bağlı son qətnaməsində alqışlayıb. Yeri gəlmişkən, BMT Baş Assambleyasının qəbul etdiyi sənəd Donetsk, Lugansk, Zaporojye və Xerson vilayətlərinin ərazilərində keçirilən referendumları tanımır. Vurğulanır ki, pseudo referendumların heç bir hüquqi qüvvəsi yoxdur və bu regionların statusunda hər hansı dəyişiklik, o cümlədən Rusiyaya birləşdirilməsi üçün əsas ola bilməz. Qətnaməni 143 ölkənin nümayəndəsi dəstəkləyib, 35-i bir tərəf qalıb. 5 dövlət, Rusiya, Belarus, Suriya, Şimali Koreya və Nikaragua isə qətnamənin əleyhinə səs verib. Görüş Ukrayna və Albaniyanın təşəbbüsü ilə keçirilib. Müharibəyə gəlincə, Kiyev vilayətində yaşayış məntəqələrindən biri Rusiya qoşunlarının hava hücumuna məruz qalıb. Bu barədə yerli icra orqanları məlumat yayıb. Yaşayış məntəqəsinin İran istehsallı Şahid 136 tipli kamikadze dronla vurulduğu ehtimal edilir. Hadisə yerinə xilas edicilər cəlb olunublar. Sakinlərə sığınacaqlarda qalmaq tövsiyə edilib. Nikolayev vilayətinin isə raket hücumuna məruz qaldığı bildirilir. Mərmilərdən biri 5 mərtəbəli yaşayış binasının üzərinə düşüb. Hücum nəticəsində xəsarət alanların sayı dəqiqləşdirilir. Xavər Əliyeva, Fərdə Abbasova, İlkin Cəlilzadə, ATV Xəbər. Mən sizinlə sağollaşıram. Efirimizin davamında isə saat 14:30-da Xalqın Adamı verilişini izləyəcəksiniz. Növbəti buraxılışlarda görüşənə dək özünüzü qoruyun.